Qəbələ Yazarlar Birliyinin üzvləri hazırda mərhum şairimiz el arasında təbiət şairi kimi tanınmış Musa Yaqubun 40 mərasimində iştirak etmək üçün İsmailiyyə yola düşməyə hazırlaşırlar. Və mən elə bu fürsətdən istifadə eləyərək Qəbələ Yazarlar Birliyinin sədri Rəna xanıma üz tutmaq istəyirəm. İsmailiyyə rayonunun Buynuz kəndinə bu səfərin hansı mənəvi zərurətdən irəli gəldiyi barədə danışasınız bir iki kəlmə? Birinci növbədə o zərurətdən irəli gəlişi Musa Yaqub, mən deyərdim ki, ən təmiz qəlbli, gözəl şairlərimizdən biridir. Və bir vətəndaş kimi, bir Azərbaycanlı kimi bizim hər birimizin borcudur onun yas mərasimində iştirak eləmək. Bugün də onun 40 mərasimidir. Biz özümüzə borc bildik ki, bu günlərim onun anım günündə iştirak eləyək. Qəbələ Yazarlar Birliyinin üzvlərindən ibarət heyət Buynuz kəndinə çatdıqdan sonra ilk növbədə Musa Yaqubun qəbrini ziyarət ediblər. Sonra isə mərhumun yaşadığı ünvanda olaraq yaxınlarına və qohumlarına başsağlığı veriblər. Şairin oğlu əməkdaşımızın suallarını cavablandırıb. Mərhum şairimiz ölüm ayağında olarkən, yəni ömrünün son günlərini yaşayarkən sizə hansı bir vəsiyyət və yaxud nəsiyyət elədi mi? Ömrünün son günləri deyəndə 4 il idi. Atam xəstə idi, ona da elə mən baxırdım. Danışırdıq, söhbət edirdik, vəsiyyəti elə buynuzda basdırılmağı idi. Onun fəxri xiyabına məsləhət gördülər, ancaq nəsiyyət, vəsiyyəti nə idisə onu da yerinə yetirdik. Öz torpağımda, ana torpağımda, anamın yanında dəfn edildi. Vəsiyyəti o idi. Sizin yaşlı insanların çoxsun nəvələri də olur yəqin. Nəvəm var, Musa da adı. Elə onu soruşacaqdım mən sizdən ki, yəni ki. Atamın ad günündə anadan olub, onun da adı Musa qoymuşuq elə. İkinci Musa Yaqub, Allah atamın torpağı icim ömür versin. Musa Yaqubun 40 mərasimində Azərbaycan Yazıçılar Birliyinin idarə heyətinin üzvlərindən heç kəsin olmaması mənfi hal kimi diqqətdən yayınmayıb və tanınmış bədii qiraət ustası Pünhan İsmayılı əməkdaşımızın bu məzmunda sualını cavablandırıb və o cümlədən şairin mənalı ömrünün ibrətamiz məqamlarını yada salıb. Sizcə Musa Yaqubun mənəvi varlığı onun fiziki cəhətdən yoxluğunu hiss etdirməyə bilirmi? Sözün əsl mənasında Musa Yaqub elə bir dahi şair olub ki, həm də dahi şairdir ki, yəni şairə heç vaxtı ölmürlər. O heç vaxt yaddan çıxmayacaq, onun varlığı daimi yaşayacaq. Bilirsiniz, Musa Yaqub təkcə Buynuz kəndinin, İsmaylının, Qəbələnin, Göyçayın şairi deyil. Musa Yaqub Türk dünyasının şairidir, onun yaradıcılığı daimi olacaq. Musa Yaqub bu dünyaya gəldi, bizlə görüşdü, çünki bu dünya bizim görüş yerimizdir. Yazdı, yaşatdı, yaratdı, öz adını, yəni Musa Yaqub adını ədəbiyyatımıza, tarix lövhəsinə, qızıl hərflərlə yazdı və getdi. Musa Yaqubun məhz hansı şeirini onun bədii tərcüməyə halı hesab edə bilərsiniz? Bəlkə də borcundan çıxmadım vətən, ömür bahar deyil bir də qayıtsın, öləndə qoynunda qoy ölüm ki mən, çürüyüm bir ovuc torpağın artsın. Necə demişdə elə getdi, rahatlaşdı ailəsinə, dövlətinə, rəhbərinə, poeziyaya, insanlara, xalqa sədaqətli oldu və necə demişsə də elə də oldu. Bir arzusu da vardı, sağ olan bir dövrdə ruhu şad olsun, ömür gün yoldaşı Zöhrə xanım rəhmətə gedəndən sonra belə bir şeir yazmışdı. Səni pozan kimdir, məni yazan kim? Sən indi ağ donlu soyuq mələksən. Dünyanın ən xoşbaxt adamısan ki, mənim ölümümü görməyəcəksən. Elə də oldu. Arzuları çox idi. Qarabağ arzusu demişə, bircə qayıtsaydıq Qarabağımıza. Artıq keçən ilin axırına artıq Qarabağ alınmışdı. Bax, bu ildə ad günə bir neçə gün qalmış, köçdü dünyadan, dedi, mən nə qədər rahatam. Nə qədər rahat getdi. Onun ölümü də gözəldi. Ölümü də gözəldi. Təsəvvür edirsinizmi? O qədər belə gözəl ölümü oldu. Allah mənim günahımdan keçsin. O bütün işlərini gördü.
ailə cəhətdən də, dövlət cəhətdən də, hər bir tərəfli işini gördü, ondan sonra bizə əlvida dedi. Cəmiyyət sağlığında təbiət şairinin lazımınca qədir qiymətini verə bildimi? Buna söhbət yox, o təkcə təbiət şairi döldü, təbiət cəhətdən də yaratdığı hamısı şeirlər insanların ruhuna hopub. Onun sevgi şeirlərini desəm, bax bu saat Sərhab mənim deyəcək ki, yox, o sevgi şeiridir, sevgi şairidir. Məsələn, deyir ki, nə var sevgidən özgə başqa şeylər hədərdir? Dünyanın ömrü eşqin yaşamağa qədərdir. Bundan o önəsi yoxdur, nə təkcə təbiət şairi. O, çox şaxəli bir şairdir. Hansı təbiət, məsələn, ancaq bax, görürsünüz, bu ağaçları gəzirdi, meşəni gəzirdi. Burada hər meşənin min cür ağacı, burada hər ağacın yamyaşıl tacı, burada hər tac üstə sarmaşıq saçı, hər saçın küləkdən darağı vardır. Burada hər budağın şeyda bülbülü, burada hər bülbülün qönçə bir gülü, burada hər qönçənin yaşıl bir tülü, hər tülün qızılı qurşağı vardır. Burada sərər düzə lalələr xalı. Burada hər xalının qara bir xalı, hər xalda şirin bir şair xəyalı, burada hər xəyalın oylağı vardır. Harada saydığım bu gözəllik olsa, orada Azərbaycan torpağı vardır. Əgər siz rəssam və ya heykəltaraş olsaydınız və Musa Yaqubun ya rəsmini çəkmək, ya onun heykəlini hazırlamaq kimi bir iş öhdənizə düşsəydi, onun zahiri görkəmində məhz hansı batini cizgilərini təcəssüm etdirərdiniz, hansı batini cizgilərinə daha çox üstünlük verərdiniz? Ömrümüz enişli, yoğuşlu yolda. Görürsən, min ili bir ana gedir. Oturum, qoy biraz bu daş üstü olda, bir görün bu dünya hayana gedir. Bu şeiri çayın qırağında bu daş üstü oturub həmişə fikirləşirdi. Onun bir rəssam kimi mən şəklin çəkəsi olsam, onu bir daş parçasının içində yaradaram. Bir dağın içinə salaram, oradan bir daş boylansın. Belə maralı ceyranı təbii şəkildə böyründə qoyaram. Azərbaycan gözəllərini böyründə qoyaram. Manqalın qırağında, əlində badə, Azərbaycan gözəllərini vəsf elədiyim. Onda kişiyə xas olan bütün cəhətlər onda cəmlənib. Çünki o vətənini, elini, torpağını, ailəsini, bayrağını sevirdi də bu kişi, rəhbərini sevirdi. Nələr varsa o yaradırdı, qururdu, düzürdü, qoşurdu. Və onu mən belə görəm. Məsələn, bax, Baba Dağın ətəyində orada 11 daşın içində koması var. Həmişə biz orada oturub çörək yeyirdik. O koman içində yaradaram onu orada. Daş, daşdan, hamısı daşdan. Bax, elə bir, çünki o Zəlimxan Yaqub deyir ki, Musa Yaqub dağ kəlinə bənzəyir. Bu adam dağ kələrdə, şərqin qoca şiri, mən bir sözüm var, ona mən şərqin qoca şiri deyirdim, qoca şir. Qəbələ Yazarlar Birliyinin üzvlərindən ibarət heyətin və Musa Yaqubun yaxın qohumları, dostları və iş yoldaşlarının birgə iştirakı ilə səyyar məkanda ədəbi-bədii tədbir keçirilib. Leyləklərin çöp yuvası boş qalır. Bahar gedib, payız gəlir, qış qalıb. Göy çəməndə ocaq yanıb, daş qalıb. Bu dünyanın qara daşı göyərməz. Nə bu ocaq közərəsi sönəsi, nə bu günlər bir də geri dönəsi. Qəm eləmə, könlümün bir dənəsi. Bu dünyanın qara daşı göyərməz. Ot göyərdib, o cığırım, o izim. Tufanlanıb çalxalanmaz dənizim. Daha mənlə sevgi ummaz izim. Bu dünyanın qaradaşı görməz. O gül yanaq bənddir bir xoş baxışa. Körpə budaq əl açıbdır yağışa. Min baharın hərarəti yığışa. Bu dünyanın qaradaşı görməz. Araz boyu çox mənalar sezmişəm. Elə bilmə əllərimi üzmüşəm, ürəyimə daş bağlayıb dözmüşəm. Bu dünyanın qara daşı göyərməz. Musa Yaqub, Musa Yaqub, gözü yolda Təbrizin. Gözlərinin qara yaşı göyərdi,
Göyərmədi istədiyi bircə dən. Savalanın qaradaşı güvərdi. Kim işığı ürəklərə doğrayar? Kim işığı ürəklərdən oğrayar? Kim yalanı calaq vurdu doğruya? Hər şeyvidən oğrubaşı güvərdi. Bu dünyanı hörümçəkdən almışıq. İlməsini kim attı bu yanlışın? Dedim, bari düz toxuyaq qalmışım. Önündəcə neçə naşıq verdi. Mən arazda şaxələnən çinardım. Ömrü boyu tufan əydim, su yardım. Xətayinin qılıncını suvardım. Məmməd Araz karandaşı güvərdi. Allah Taaladan arzu edirəm ki, hamının arzusu istəyi güvərsin. Necə ki, şərqin qoca şiri. Yaradıcılığı ilə yeri göyü sirkələyən, xalqın poeziya yaddaşında qalan xalq şairi Musa Yaqubun arzuları güvərdiyi kimi. Hörmətli izləyicilər, populyar bədii qiraət ustası Pünhan İsmailinin ifasında dinlədiyiniz bu şeir sözsüz ki, sizə nə isə dedi. Bəli, sizlər onun müəllifini xatırlamamış olmazsınız. Bu gözəlliklər şairi Musa Yaqubun şeiridir. Bugün Musa Yaqubun ölümündən 40 gün ötür və bu münasibətlə Qəbələ Yazarlar Birliyinin üzvləri hazırda ekranda gördüyünüz bu məkanda, yəni mərhum şairimiz Musa Yaqubun ata yurdundadır və o məkandadır ki, Musa Yaqub məhz burada xəyallara dalardı, ona burada məhz ilham pərisi şeirlər pıçıldayardı və bu məkan, hazırda dayandığımız məkan neçə-neçə gözəl şeirlərin yarandığı bir məkandır və o məkan ki, o məkanda məhz Musa Yaqub təbinin, Musa Yaqub ilhamının möhrü var. Hazırda siz Musa Yaqubun ata yurdu olan Buynuz kəndində və onun hal-hazırda dayandığımız öz doğma ata ocağındasınız. Və burada hansı hissləri keçirirsiniz hal-hazırda? Çox qəribə hisslər keçirirəm. Təəssüf ki, Musa Yaqub aramızda yoxdur. Olsaydı gör nə gözəl olardı. Dünyasını dəyişdi. Allah ona qəni-qəni rəhmət eləsin. O, qəlbən xalqına, vətəninə, torpağına bağlı bir şair idi. Onun hər misrası vətəndən, torpaqdan, xalqdan xəbər verir. O, sadəlik şair idi. Sadəlik təcəssümü idi o. O, deyir, öləndə qoynunda qoy ölüm ki, mən çürüyüb bir olucu torpağın olum. Nəinki sağlığında. Öləndən sonra da bu adam öz vətəninin torpağına çevrilməyi özünə şərəf hesab edirdi. O şərəf dalı ilə qaçmayıb heç vaxt. Amma şərəf onu hər yerdə haqlayıb, ona yaxın olub, o şərəfin içində olub həmişə. Bunun təvazökarlığına heyranam mən. Musa Yaqub təvazökarlığı çox möcüzəli bir təvazökarlıqdır. Allah ona qəni-qəni rəhmət eləsin. Allah onu durduqca şeirləri xalqın dilində, nəinki Azərbaycan xalqının, qardaş xalqların, qonşu dövlətlərin dillərinə tərcümə olunub, nə qədər dünya durur, onun şeirlərdə duracaq, yaşayacaq. Allah ona rəhmət eləsin. Özü təqdim edin siz. Mərziyə qəbələ alın. Mərziyə xanım, əgər fikir versəniz, Musa və Yaqub. Bu isimlərin heç biri sıradan bir isim deyil. Yəni, hər ikisi peyğəmbər ismidir. Bax, belə götürsək, siz Musa Yaqubun şairliyində, onun şeirlərində nəsə bir peyğəmbərlik motivi deyək, sözün müəyyən mənasında, bir oxucu kimi, eyni zamanda sözü də şairsiz. Yəni, həm də şair kimi hiss eləməmsiniz ki? Demək olar ki, onun çox şeirlərində bu hiss olunur. Həm adının o mükəmməlliyi. Mən amma onu deyim ki, ən çox mən hiss etdiyim odur ki, Musa Yaqubun vətənpərvərlik sevgisi, həm də ki, insana, cəmiyyətə olan sevgisi onun bütün misralarında halqa kimi, zəncir kimi bir-birinə bağlıdır. Yəni, onun şeirlərini oxuyanda həm sadəliyi, həm səmimiliyi, həm təvəzzükarlığı, həm də ki, vətənini sevərək vətənpərvər bir övlad olduğunu və cəmiyyətin içərisində də vətənpərvər övladlar yetişdirdiyi bir valideyn. Bugünlərin biz artıq onu görürük ki,
onun övladlarıyla ünsiyyətimiz olarkən görürük ki, Musa Yaqub geridə o qədər gözəl övladlar, o qədər gözəl vətənpərvər, daxili zəngin övladlar yetişdiribdir ki, artıq biz bilirik ki, Musa Yaqub davamçıları var. Allah bu evin ışığını daimi yanar etsin. O ışığın heç sönməsin. Bu su, bu axar, bu gözəllik. Buradakı bu təbiət daimi olsun. Nə qədər ki bu dağ durur, bu dağ yaşayır, bu dağ buradan Musa Yaqub salamlayacaq hər səhər. Tanrı onları qorusun, Tanrı onların genini qorusun, o gözəllikləri qorusun, onun övladlarını qorusun ki, Musa Yaqub davamı axarlı olsun, geçsin. İlham müəllim, siz mən verilişin ekspozisiyasında söylədim, yəni bədii qiraətlə öz sözünüzü kifayət qədər ifadə elədiniz və bildirdiniz. Amma məntiqin diktəsi ilə, bax, iki nəfərdən mən müsahibə aldım. Bu məntiqin diktəsi ilə mən sizə yenə sual vermək istəyirəm. Sizin özünüzün də maraqlı adınız var, yəni Pünhan. Mən istərdim ki, Musa Yaqubun şeirlərindəki Pünhan məntiqlər, Pünhan mənalar barədə bir qədər bizim tamaşaçıları məlumatlandırasınız, açıqlayasınız olaraq. Bax, gördüyünüz bu daş, bax bu daş, Musa Yaqubun yazı masasıdır. Bax, biraz yuxarı belə gedəndə bu oranı görsə, ora qiraət otağıdır. Bu meşələr, dağlar, dərələr onun oylağıdır. Belə deyəcəm. Burada o qədər xəlbəti şeylər yazılıb ki, soldurub bağını, töküb barını, daha şıxdan salıb yarpaqlarını, soldurub o çıraq yanaqlarını, qış olub üstümə niyə gəlmsən? Mənim Pünhani şeirlərin içərisində ən çox sevdiyim şeir budur. Bu başlığatda bu şeir gedir. Və yaxud, taleyin qisməti rast saldı bizi, yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah, özü öyrətmə məni. Çox deyə o şeirə, Pünhani şeirlər çoxdur. Amma onun hamısını demək olmur. Amma biri el sözdə bunu deyəcəm. Bu stolda oturub çörək yeyirdik. Dedi, Gürcistandan bal araq gəlib, gəl vuraq yavaş-yavaş. Burada göyərdirik orağı. Asta-asta. Sonra həkim gəldi, dedi ki, bəs Musa müəllim, sən bugündən sonra araq içmə, sənə səhhət və pis təsir edir. Musa müəllim dedi, baş üstə, içməyəcəm. Bir həftə köçdü, gördü Musa Yaqub zəngilir. Həmişə də zəngilini belə dedi. Hardasan? Soruşmur, deyil bir, de, hardasan? Dedim, bəs rayon deyim, deyil, nə yaxşı, tez bizə gəl, deyil, nə olub? Dedi, bəs Gürcistandan qəşə çaxır gəlib, gəl bizə. Qalxdı, qotdu orada. Yox, yox, burada elə, ardıcan davam edirdik. Elə qəşəkcənə çayın şırıldısı orada, quşlar oxuyurdu, elə çaxır içirdi, yavaşı görə həkim gəldi, çıxdı. Dedim, Musa müəllim, bəs biz nətər danışmışdıq, bəs niyə, bəs araq içirsən? Musa müəllim, biraz duruqdu, belə dedi. Alnımda ömrün yazısı. Yazanı varsa mən kiməm? Yox, əstağfurullah, əstağfurullah. Yox, o şeir yox, o şeir yox, bunu dedi. Döndü, belə dedi. Qara saz gizlədib, örtüb yaşımı. Kaş belə qalaydı axıra kimi. Endirdim aşağı süfrə daşımı. Mən keçdim araqdan çaxıra kimi. Deyirsən, araq atmıram. Araq atmışam, içmirəm. Ya belə Pünhani şeirlər vardı. Məsələn, çapda getmirəm. Belə şeylər vardı aramızda. Yəni o Pünhani şeirlərin çoxu, bütün o sevgilər hamısı bax bu qirayət otağından, buradan boylanıb dünyaya. Musa Yaqubun yaradıcılığı hamısı bax bu buynuz kəndindən, bu ormanlardan, çayın ətrafından, yibişmə stolundan, qirayət otağından, bax buralardan dünyaya boylanıb. Bütün zevkilər. Pünhan müəllim, siz sualıma çox xəfif və yenə də diplomatikcəsinə cavab verdiniz. Yəni, mən onu da soruşmaq istəyərdim ki, ümumiyyətlə, Musa Yaqubun yaradıcılığında alleqoriyalar, təmsillər də yəqin ki, olmamış olmazdı, elə mi? Var idi. Deməli, 88-ci il idi də, bizim polis rəisində bir şikayət yapmışdı ki, bu tülkülər yığdı bizi boğaza, ay rəis, bir silahlı dəstə göndərir. Yəni, senin tülkü, 4 dənə toğum vardı, onda tülkü yedi getdi. Belə bir başlıqda bir şiir yazmışdı o vaxt. O Pünhan
papağın altında gizlənən. Biri əzbərdən bilir. Üzr istəyirəm, onu soruşmaq istəyirəm ki, o pünhan papağın altında gizlənən prototip kimi olub. Yəni o barədə danışa bilməzsiniz. Yox, elə şeylər var. Tutaq ki, o deyirsiniz, polis rəisi obrazı var da deyək. Yəni o mənada mən deyirdim ki, pünhan məqamlar var. Yəni alleqoriyada o pünhan papağın altında gizlənən hansısa prototip olub. Yəni yox, həqiqi rəisə məktub yazmışdı. O vaxtlar Lətfəxan Zəhmətkeş qəzetdə səhv eləmirəmsə. Zəhmətkeş qəzetində dərc olunmuşdu. O özü qəzet redaktoru idi o dövrdə. Bəli, o vaxtlar Zəhmətkeş qəzetinin özü redaktoru idi. Onda üzr istəyirəm. Elə onda sizə yaxınlaşaq. Sizə yaxınlaşaq. Mən Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsini bitirmişəm. 1976-cı ildə İsmail Rayon qəzetində təyinatla işə başlamışam. Və təsadüf taleyimi deyim elə gətirib ki, 3 ildən sonra 1979-cu ildə Musa Yaqub İsmail Rayon qəzetinə redaktor gəlib. Bilirsiniz ki, o vaxt Musa müəllimi, səhv eləmirəmsə, Azərbaycan ya Ulduz jurnalına şöbə müdiri dəvət eləyirlər. Musa müəllim də getmişdi Bakıya, 70-ci illərin ortalarında getmişdi Bakıya. O vaxt rəhmətli Qulu Xəlilov, yazıcı Qulu Xəlilov bizə dərs deyirdi. Dedi ki, heyf, Musa dedi, o buynuzun gözəlliklərin, o İsmailının dedi, onu şeir eləyən gözəlliklərin dedi, qoyub gəldi Bakıya. Bir gün sonra dedi, Daun şeirindən dedi, bən öşətri gəlməyəcək, neft qoxayacaq dedi onun şeirləri. Musa müəllim də yazdı ki, tutdu ətəyimdən böyür tükan kolu, yoxdura bilmərəm üzüm şəhərə. Dedi və gəldi şəhərə. Amma bir müddət sonra o böyür tükan kolu daha güclü çıxdı. O böyür tükan kolu o şəhərdəki rahatlıqdan da, o şəhərdəki işdən də, hər şeydən üstün oldu. Çünki o böyür tükan kolu Musa Yaqubunu deyirdi, ölsəm qoynunda qoy ölüm ki, mən sürüyüm bir ovuş torpağın artsın. O dediyi bir ovuş torpaqda yetişən böyürtkən kolu idi və o böyürtkən kolu daha qüvvətli oldu. Bacardı, Musa Yaqubu geri İsmailiyə dartdı və Musa Yaqub o vaxt rayonkom katibi İsmailin rayon partiya komitəsinin birinci katibi olan Qəşəm Aslanovun təkidli təklifi ilə İsmail rayon qəzetinə redaktor kimi işə başladı və mənə də nəsib oldu ki, o gənc kadr olduğum dövrdə işləməli, söz deməli vaxtım məhz Musa Yaqubla bir vaxta düşdü. Qulu Xəlilov kimi bir publisistdən təhsil almağınız, yəni onun mühazirələrini dinləməyiniz mənə bir mənəvi əsas verir. Yəni, siz düzdür, Musa Yaqubun poeziyasından danışdınız, orada poetik obrazları qeyd elədiniz, böyürtkən koludur filan da, biz bayaq alleqoriya ilə bağlı danışarkən, yəni siz nəsə demək istədiniz, mən onu sizə belə bir sual ünvanlamaq istəyərdim ki, Musa Yaqub özü şirə bənziyirdi, həm fizyonomik nöqtəyi nəzərdən, həm də özünün mahiyyəti belə varlığı, vücudu etibarı ilə də, xarakteri ilə də şir kimi bir adam idi. Bax, siz onun şeirlərində hansı alleqorik obrazları görmüşsünüz? Ümumiyyətlə, siz necə düşünürsünüz? Qoca şiir təbii ki, alleqorik mənada iki ayaqlı çaqqallara necə cavab verirdi? Hər tərəfli. Məsəl üçün, əgər səhv eləmirəmsə, Künhan müəllim, deməli, bir dəfə iclasdı. Bilirsiniz, o dövrdə iclaslar elə olurdu ki, böyüklər danışırdı, zalda mirçək olsa işlidilmirdi. İclasdan çıxdıq, gəldik, çıxıb gələndən sonra keçdik Musa müəllim notana, gördük salfetkanın üstündə yazıb, hələ bir-iki bəndi. Zalda o arvatlaşan kişilər, asılqanda o papaqlar nə idi? Yəni, Musa müəllim o dövrdə, hər dövrdə Musa müəllim sözün deməyi bacarıb. Və yaxud qaydaq bayaqçı şortik məsələsinə, uzun döysə qaydaq, uzun çıxar birinə söhbət. Deməli, o dövrdə yaduzdadırsa, rayona xarici mal gələndə onlar bölünərdi. Raykom işçilərinə, redaksiya işçilərinə, hara-hara belə bölünərdi. Bir gün xəbər gəlir ki, bəs redaksiya işçilərinə də mallı və gəlib. Ayrılıb müsənnifin mağazasını gedib götürə bilərsiniz. Musa müəllim də yığır dəstəni başına, hayf ki, mən o həmin məqamda olmamışam. Gediblər mağazaya, hansı qutudur, hə o qutu sözündür. Yaxınlaşıblar, Musa müəllim əlini atıb, açıb, qaldırıb, görüb, 56 razmə şortik. Baxıb, da heç nə deməyib. Gəldi növbəti nömrədə Musa müəllimin həmin şeiri çıxdı, belə biraz yadımda qalıb. Deyir, papaq nədir, palto nədir, toz verən, sağ ol səni, ay bizə şortik verən. Ölçü tutub müsənnifə verdilər. Başqa malı, başqa seyfə verdilər. Hə, bizə də şortik adlı mal verdilər. Sağ ol səni, ay bizə şortik verən, aybımıza örtük verən. Ülviyə Niyaz qızı, filoloq, bədi qiraətçi və Musa Yaqub yaradıcılığının, belə deyərdim, yəni ən böyük fərəstişkarlarından biri. Musa Yaqubun neçə şeirini əzbər bilirsiniz, belə hesab-hesabı götürsək?
Say hesabını deyə bilmərəm. Çox şeirini əzbər bilirəm. Yəni, yaradıcılığı ilə ümumiyyətlə çox yaxından, dərindən maraqlanıram və mənə elə gəlir ki, bütün sualların cavabı elə Musa Yaqubun poeziyasındadır, onun sözündədir, onun şiirindədir. Ona görə icazənizlə bir şiirini səsləndirim. Bu vaxt şiiridir, yəni ümumiyyətlə vaxta aiddir. Burada sevgi əsas motiv tutulsa da, ümumiyyətlə bütün bir-birini sevən, əziz doğma insanların doğrudan da bir-birini nə qədər çox görsələr də vaxtının azlığını izah edən ən mükəmməl şiirdir deyərdim. İkimiz olanda ancaq ikimiz. Yəqin bu dünyadan ayrılırıq biz. Qızıl gül taxtıdır o xoşbəxt vədə. Gecənin ən qatı zülmətində də bizim üçün tapılan işıqdır o vaxt. Kövrəkdir, məsumdur, uşaqdır o vaxt. Bərəsi alınmış, otu çalınmış. Açıq biçənəkdə yerdə tağ altda sağ qalmış torağa yuvası kimi. İki çiyələyin bir yarpaq altda hələ gözdən qaçıb qalması kimi təzədən verilmiş vaxt qismətidir. O xoş çağımız bir qanad altında sığınacağımız. Gerçək xoş sözümü bu yerdə yazım. Tale, tacımı ver otaqda görə. Eh, mənim bu dünya nəyimə lazım? Dünyanı sevmişəm o vaxta görə. O vaxt cüt durnanın gölə indiyi, böhrəsiz ağacın pöhrələndiyi, yorğun bir buludun yağışlandığı, ilk yaz çiçəyinin açıldığı vaxt, səhranın bir yağış vaxtıdır bəlkə. Göyün qövsi qüzeh vaxtıdır bəlkə. Bizim o çağımız, şirin çağımız, göy qurşağı altda sığınacağımız. Ömrün əvvəlidir, baharın ilki. O vaxtda Tanrı da qarışa bilməz. O vaxt səninkidir, o vaxt mənimki. Ömrün heç bir anı o vaxta çatmaz. Min şah taxtı ola, o taxta çatmaz. Bizim üçün o şimşək ömrüdür. Qısa, o vaxtın vaxtını tali uzatmaz. Təşəkkür edirik sizə, çox sağ olun. Elə siz çayın səsini eşidirsiniz, hörmətli izləyicilər. Poeziya məclisi olduğu kimi məclisimiz özü elə təbii axarla davam edir. Musa Yaquba xalq şair adı çox gec verildi, qiyməti çox gec verildi. Düzü şiirlərin oxundu, yayıldı, kitabları çıxdı, ancaq xalqın şairinə, xalq şairinin adını gec verdilər. Bu, mən elə bilirəm ki, düzgün olmayan bir şeydir. Neysə, indi gec də olsa verdilər. Amma bizim bu şairimizi həqiqi mənada xalqımız çox sevirdi. Onun şiirləri, onun o danışığı, onun hər bir hərəkəti xalqa bağlı bir şiirlər idi. Xalqla sanki elə bil nəfəs alırdı. Xalqının qarşısında nətər deyim, özünü elə bil borclu bilən bir adam kimi çıxış eləyirdi həmişə. Və bildiyiniz kimi bu son vaxtlar ki, bu müharibə dönəmində onun ürək ağrıları danışanda hiss eləyirdin, o ürək ağrılarını hiss eləyirdin vətən üçün, el üçün. Nə deyim, əzbərdən bilmədiyim üçün bir şeirin deyə bilməyəcəm. Bir dənə onu deyirəm ki, Allah rəhmət eləsin. Necə deyim, bizim cəryəmizdən böyük bir şair getdi. Dünyamızın belə bir gözəl bir vaxtında, Qarabağımızın azadlığa çıxan bir vaxtında, onun bir tərənnüm elənəsi bir vaxtında bir aramızdan bir gözəl şair getdi. Məkanı cənnət olsun. Musa Yaqubun yaradıcılığında təbiət şah əsərdir. Siz təsəvvür edin, Musa Yaqub təbiətdən necə pis yazsın? Musa Yaqub filəkəndən addımını təbiətə atırdı. Musa Yaqubun evindən təbiətə körpü gəlir. Bax, xahiş edirəm, elə onu da bir götürün. Görürsünüzmü? Evindən Seyvanda birbaşa təbiətə körpü gəlir. Musa Yaqub nə cür təbiətə bağlı olmaya bilərdi ki? O, Bakıya bir müddət təbiətdən ayrıldı, kəndindən ayrıldı. Musa Yaqub Bakıya gəldi işləməyə. Onda o Bakı mühiti biraz onu sıxırdı. Yadıma gəlir ki, Süleyman Rüstəm ona bir şeir yazmışdı ki, sən təbiəti, dağları kimə tapşırıb gəldin, ay Musa Yaqub?
Böyle bir şehri var idi onun. Təbiəti kime tapşırıb geldin? Dağları kime tapşırıb geldin? İndi təbii ki dağları da qoyub gedə bilməzdi Musa Yaqub. Rəhmətlik məcbur oldu qayıtmağa. Təbiət çəkdi onu, qayıtdı. Deputat olanda da, millət vəkili olanda da, başqa vəzifələrdə işləyəndə də, yəni müxtəlif redaksiyalarda işləyəndə də ruhən, qəlbən həmişə təbiətə bağlı oldu. İsmailiyə bağlı oldu. Elə bu buynuza da bağlı oldu və bütövlükdə Azərbaycana, bütün türk dünyasına bağlı oldu. Musa Yaqub türk dünyasının üzdə olan ən böyük 2-3 şairindən biriydi. Sizin özünüzün şeiriniz var məncə bu. Göründün dolu tək, amma boş qaldı hey qabın sənin. Acizin qoçaq göründü, hündürün alçaq göründü. Nə var bu sayaq göründü, ömürmüş əzabın sənin. İçimdə böyüdü dərdim, qayanda gül bitdi dərdim. Xəcəri versən içərdim, halaldır şərabın sənin. Dedilər bu yer kürədir, xorucu bana dirədi, məni lap qana dirədi, hər qanı xarabın sənin. Buynuzu para elədin, daşına qara elədin, Musanı hara elədin, daşlaşdı Yaqubun sənin. Musa Yaqubun şeirlərindən, Musa Yaqubun poeziyasından, Musa Yaqubun təbiət vurğunluğundan mən geniş danışmaq fikrində deyiləm. Bunu hər bir Azərbaycanlı bilir və onun şeirlərini də demək fikrində deyiləm. Çünki o şeirlər hamısı biz millətin, biz Azərbaycanlıların beyninə, ürəyinə hopubdur. Musa Yaqub gör nə qədər böyük şəxsiyyət olub ki, Musa Yaqub ölüm ayağında da öz doğma kəndini seçir və kəndinə də gətirib vəsiyyətinə görə onu dəfn edirlər. Deyərdim, Musa Yaqub, Allah sənə rəhmət eləsin. Sən Allahın sevimli bəndəsi olmuşsan, sən xalqın sevimli bəndəsi olmuşsan, xalqın ürəyindəsən, xalqın qəlbindəsən. Musa Yaqub kimi insanlar əsirdə bir dəfə doğulur. O da onlardan da biri Musa Yaqub idi. Qəbri beşdi olsun. Allah rəhmət eləsin. Musa Yaqub haqqında birinci mən onu demək istəyirəm ki, o milli poeziyamızın ən parlaq şəxsiyyətlərindən biri olub. Musa Yaqub bu elin dərdi ilə ağlayıb gülən sənətkar olub. Onun yaradıcılığında təbiət, millət, dövlət, insan, şəxsiyyət bir harmoniyadır. Siz özünüz də şairəsiniz. Təbii ki, hər şair digər şairdən bəhrələnir. O demək deyil ki, yəni, kimisə şeirini köçürür falan. O mənada demirəm. Yəni, tematikasına heç Musa Yaqubdan bəhrələndiyiniz zamanlar olub mu, vaxtlar olub? Əlbəttə ki, onun, tək onun yox, bütün yazarların şeirlərindən biz bəhrələnmişik. Əlbəttə ki, çox, məsələ üçün o deyim, təbiətə vurğunluq mu deyim, elə bir ki, o təbiətə vurğunluğun bir qolu da elə mən oradan seçmişəm ki, insan nə qədər təbiətə vurğundur, insan nə qədər təbiətini sevir. Məsəl üçün, mən Musa Yaqub İsmailını sevdiyi qədər mən də Qəbələmi sevirəm. Sıra dağlar döşündədir, sıx meşəlidir Qəbələ. Yaz vaxtı tər bənövşədir, gül çiçəklidir Qəbələ. Həzin nəğmə deyər çayı, hər bir kəsin var öz payı. Qonağının olmaz xayı, qonaq sevəndir Qəbələ. Qəbələdən bax Şah dağa, gəl heyran ol baxca bağa. Şəkərindən olmaz qağa, baldı, bəhməzdir Qəbələ. Çıx dağına, bat qarına, şübhə etmə ilqarına, inan şəfa otlarına, axı təbibdir Qəbələ. Təmiz abu havası var, alınası, qadası var, gülxar kimi balası var, bil, bəxtəvərdir Qəbələ. Musa Yaqubun bir iki şeirini bilməklə onun haqqında nəsə demək biraz çətin olar. Musa Yaqubun böyüklüyü, onun sadəliyi və milliliyidir. O sadə olduğu qədər də o qədər mürəkkəb onun yazıları var. Hər bir suala onun şeirlərində cavablar tapılar. Musa Yaqub poeziyada yəni, ustad idi, sənətkar idi. Həm olduğu kimi görünən, göründüyü kimi olan sənətkarlarımızdan, nadir sayılan sənətkarlarımızdan biriydi. Hər tərəfli adam idi. Sağlığında da bir neçə dəfə görüşmüşəm. Sadəcə onun yəni yazılarını, yazı nümunələrini çox mütaliə eləmişəm. Amma əsas yadda qalan
sən Allah özünə öyrətmə məni və buna nəzərə də yazmışam qısa. Yaxından uzaqdan tanımadığın, sorağına düşüb axtarmadığın, gəlib həyatında ən əziz olur, o sənin qəlbində əvəzsiz olur. Yəni bu bir deyikdir, bir şeydir, bənddir yazmışam. Çox yumorla bağlı adam idi. Çox belə o gülüşü sevən adam idi. Bu evi təzə tikmişdik burada. Onun qapısını qoyurduq. Dərəmiz bir işlə məşğulur. Svorşik dedi ki, o qaynaqçı. Dedim, Musa məni bir dəqiqə əvi qoyub elə. Mən aşağıdan bunu bərkidim. Qardaş, bir vaxt baxdım, gördüm ki, qapı getdi, promoy ağır qatın üstünə. Yalı o qalxdı, getdim, tez bu bilinçdən söndürdüm. O qaydır, deyir ki, ay Musa məni, mən sənə ümid edin. Niyə elədim belə? Eləyir belə, onun bir zadı var idi. Həmişə belə eləyərdi adamı, dünçüklərdi. Dedi, ay, zalim oldu. Mənim ən ağır götürdüyüm şeydir, bir qalam olub. Mənim xatırımdadır, səhər-səhər Topçuya 7 kilometr yolu gedirdi. O 7 kilometrdə gedəndə bizim pencərənin qabağı ilə keçirdi. Səhər tezdən qaranlıq. O Səməd Urğunun Azərbaycan şeirini oxuya-oxuya gedəndə atam qayıtdı, dedi ki, bu uşaqdan nəsə olacaq, bu uşaqdan nəsə olmalıdır. Deməli, həqiqətdən də oldu. Hörmətli izləyicilər, Gülxar Vəfalının söylədiyi elə bu şeirlərin bədii, eyni zamanda məntiqi ab-havasında mən istəyərdim ki, bax, bugünkü görüşümüzü yekunlaşdıraq. Yəni, Qəbələ və İsmayıllı bu rayonlar həm coğrafi baxımdan bir-birinə yaxındır, həm də mənəvi baxımdan artıq biz körpülər salmışıq. Biz arzu eləyərik ki, İsmayıllı Qəbələ arasında salınan bu mənəvi körpülər daha da möhkəmlənsin və bu körpülərdən keçən bizim yazarlarımız, istedadlı söz ustalarımız tam Azərbaycanımızın ən yüksək zirvələrinə doğru geçsinlər. Bir daha xatırladıram ki, biz bugün Azərbaycanın, məncə bu sözü deməyə haqqımız çatar ki, dahi sayılan şairlərindən biri olan Musa Yaqubun xatirəsini yad etdik, onun 40 mərasimində iştirak elədik. Heraklitin bir sözü var, Yunan filosofu buyurur ki, həyatda hər şey axır, dəyişir, bax elə bu çay kimi.